Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ermənistanın silahlandırılması önümüzdəki günlərdə regiondakı gərginliyi olduqca artıracaq. Bu xəbərin doğru çıxma ehtimalı olduqca böyükdür, çünki Caliber, az adətən mötəbər mənbələri olan və verdiyi informasiyaların əksəriyyətinin doğru çıxdığı bir xəbər portalıdır. Dolayısıyla bu xəbərin və məlumatın doğru çıxma ehtimalı yüksəkdir. Diqqəti cəlb edən əsas məsələ ilə bu birləşmələrin Zəngəzurun mərkəzini seçməsidir. Bu bölgədə ajiotajı artıracaq. Azərbaycan Ermənistanla məsələləri normallaşdırmağa çalışarkən onların Zəngəzur bölgəsinə hərbi müdafiə vasitələri yığması birmənalı qarşılanacaq addım deyil. Politoloq qeyd edib ki, əsas gərginlik yaradan məsələ Amerikan əsgərlərinin silah-sursatla əraziyə gəlməsidir.